İslamda heç sadənin əhəmiyyəti namazdandır. Namazın əhəmiyyəti hamısından çoxdır. Mm -hmm. Yəni əgər qiyamətdə namazın qəbul olsa, o bir əməllərində qəbul olacaq. Namazın qəbul olması o bir əməllərin qəbul olunmasına baxmayacaqlar. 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 Baxmayacaq, Mən bəzən bir sadə misal vururam. Digərəm adam görürsən məsələn deyirəm maşını ilə gedir. Mm -hmm. Əfsər qabağın gəsir. Polis saxlayır. Polis saxlayır, cəqa, kənara gəzsən. Deyir ağa quvahnamə verir. Mm -hmm. Deyir Qovorma nömrəyə oxumdu. Kart milli yanımdadır. Dir olmaz. Deyir, şin asnama da yanımdadır. Sürücülük vəsiqəsi yalnız. Hə, o on ona baxır. O ona baxır. Da pasportum var, nə biləmi şahsiyət fərəkəsi var. Bunlar Heçmə. Heç paxmır ki, sənin barın tələdi, noqrədi, deyir yoxundur surparkincə. Qızıl aparsan çox yaxşı. Ha, cümcəcə. Qiyamətdə deyəcəyəm namazın var? 3 dəfə kərbəlayə getmişəm. Namazım var, oruç da tutmuşam. Namazım var? Xeyr, deyəcəyəm əvvəl bəs bu yəhənnəmə. Çünki əvvəlincin hələ əda eləmiyibsən. Quranda o da səhv etməmsə Zümər surəsindədir ki, cəhənnəm əhlinə soruşacaqlar. Niyə gəldiniz? Necə oldu cəhənnəmə düşdünüz? deyəcəklər biz lam akuminal musallim namaz qılmırdı sure-i muttasirde mas alaka kum fi sagar Qiyamətdə behesdə gedənlər, cəhənnəmə gedənlərdən soruşacaq. Ilə, "Baba, səni məhəmmədə yağçaqlardın. Sən heyyətə gələrdin, sən. Mən Kərbəladə görmüşəm. Niyə?" deyəcək Allah. "Neçə sifətə xatir bizə apardı cəhənnəmə? Biri qalu, lem nakum minel musəllin. Və lem nakunot emul məscin. Və kunna nakhuzum el xayizin və kunna nukezbu be yoməttin." Biri budur namaz qılmazdıq. Biri budur Yətimə qəza verməzdik. Qabaqdan da Ramazan ayı gəlir. Qabaqdan da Ramazan ayı gəlir ki, Ramazan ayında fuqəraya çox yetişəsən, e. yətimlərə çox yetişəsən, yoxsullara çox yetişəsən. Cümbərən ki, rəhmət ayıdır, məğfirət ayıdır. O cəhətə deyir, yətimlərə gedə, gələndə qapıya biz ona qəza verməzdik. Yox, yoxsulu boş qaytarırdıq. Boş qaytarırdıq. Biri də və konla nə xuzum el xəizin. Molla ilə düşəndə götər namaz qılardıq. Şarabxarla da düşəndə xıtdayacaq içərdik. Deyir, ya Rumiyə Rumiyə, ya Zənciy rumi, Zənciy. Cəhəb bir üzlü olasan. Bəl. Ya bu yanını ol, ya o yanını. Mütəddəyyin adamla düşəndə yaxanı bağlayır, deyir elə məndə heç zikri deyil. Amma şarabxarla da arınında... deyir olma. Biri də ki qiyaməti təkcib elərdi. İnkar elərdi. Digərdi baba. Bunlar mallaların sözüdür. Kim gəlib o yar? Kim ordan gəlibdi? Kim namə gətiribdi? Kim deyibdi? Vaxtı Əzrayı ilə görəndə istədim balalarıma səslənəm, deyəm ki, baba qiyamət həqqidir, ölüm həqqidir, qoflu vurdu, kilidi vurdu ağzına ki, dedi danışanmasa. Dedi danışanmasa. Odur ki, İslamda heç zadın əhəmiyyəti namazdan